dallar ağaç gibi döküldüler üstüne, quduz kimi aç kimi şumladılar yer kimi, kırdılar ağaç kimi. Seni kaldıramasam başım üstə taç kimi, dağıtdılar çöllərə əsir yalavac kimi. Seni kaldıramasam başım üstə taç kimi. Güclü hərbi potensiala malik. Artıq bu müxtəlif vaxtlarda nümayiş etdirilir. Və hərbi təlimlərdə, hərbi paradlarda bizim texnikamız nümayiş etdirilir. Amma bizim ən böyük gücümüz əskərlərimizin cəsarətidir. Əskərlərimizin vətənpərvərliyidir. Bugün Azərbaycanda elə gözəl gənc nəsil yetişib ki, onların hamısı Ali Baş Komandanın əmrini gözləyir və son hadisələr onu göstərir. Hətta hərbi işindən kənarda olan insanlar da öz fikirlərini bildirirlər, öz istəklərini bildirirlər. Könüllü olaraq
cəbhə bölgəsinə girmək istəyirdim. Bu məni çox sevindirir. Bunu göstərir ki, vətənpərvərlik ruhu Azərbaycanda yüksəkdir. Mənəvi üstünlük bizim tərəfimizdədir.